Havanın ağarmasıyla bazarda baş veren yangının törətdiyi fəsadlar daha aydın şəkildə gün üzünə çıxmağa başlayıb. Səhər saatlarında həvəslə 5 qəpiyinin ardınca bazara gələnlər bu mənzərə ilə qarşılaşıb. ...350 ailənin dolanışıq yeri olan geyim bazarı bir göz qırpımında alovlara bürünüb. Sahibkarların dediyinə görə gecə baş verən yangında onlara 1 milyon manata yaxın ziyan dəyib. Biz sürü külfədə baxırıq, qoydan mal Bakıya borcumuz. Bütün her yerə borcumuz hardan verək biz? Hardan? Malımız yandı. El adam var 10 min, el adam var 50 min, el adam var 100 min. Çox-çox ziyanlıq dəyikdi. Bütün bu Şimotkada en azı bir 400-500 adam var. Hamı buradan evinə çörək aparırdı. O da ki, çörək pul aparırdı burada. Ki bence mənim borcuma, kim ödeyici bence? Özde bir haftada mala getdiyim pul alıp gelip almışam. Kim ödeyici mənim pulumu? Hamısı. Həmin mantıq mənim malım yanıdır. Kim verir malımızı çıxardı. Çıxardı bence, borcum var mı? Bəziləri üçün əlavə gəlir mənbəyi olan bu obyektlər bir çoxları üçün yeganə gəlir mənbəyidir. Ziyanlıq deyəndə əsəyləti bizim kasıblardır. 5 tane banca biz pul keçiririk. Bahnen abramal getirmişim. Özümün de ayrı çörek yerim yok. 3 tane xəstiyə 6 baş aileye bazarla bakmışım. Xahişimiz, tələbimiz olsun ki, gəlib baksınlar yerli nümayəndələr, icra nümayəndəsi, yer pulu yığanlar, bağ müdürü, gəlib bizim kasıblara köməklik eləsin. Bütün var dövlətini bu yangında itirən insanların yeganə ümid yeri isə Şəki Şəhər İcra Hakimiyyəti olub. Son çareni icra başçısında görən sakinlər dərdlərini şəhər icra başçısı ilə bölüşüblər. Şəxsən mən iki dəfə bank deyəndə başçıya bulunsun, gitsin yerinə, hamda olanlar əzərgə deyilədir. Bəncü baş gələn yeri Valla biz sizə öz təşəkkürümüzü bildiririk ki, siz gecə orada olmuşsunuz, bizim cəmaatın haqqında öz fikrinizi bildirmişsiniz. Gələnlər olubdur, pajarından da, oradan da. Amma nəsə hamının malı yandı, hamının kül olur. Amma biz sizdən artıq dərəcədə xahiş edirik. Bizim başımız kimi, bir atamız kimi, heç olmasa o yerimizin, demirəm ki, bir gün, üç gün, beş gün komissiyazın rəyi verilsin, nə olsun. Ondan sonra heç olmasa oranın təmizlənməsi, oranın təzəldənən bizim üçün düzəllənib verilməsi üçün bizə köməkli eləsin. Hamının banca borcu olanların banca borcu var, olmayan Bakıda aeroportda borcu var, hamı bitəri ailəsini giriyor. Heç olmazsa hər ailə adam başının evdə bir 5 dənə ailə üzvü var. Görün neçə 1000-1500 dənə insan oradan kölək yiyir. Hamı ailəsini dolandırır. Çox xahiş edirəm sizdən komissiya üzvlərinizdən. İcra başçısı da öz növbəsində sahibkarlara söz verib ki, əlindən gələn köməyi onlardan əsirgəməyəcək. Deməli, mən hər şey ölçüb biçib deyirəm. Emosiyalara uymaq lazımdır. Artıq bilində bu hadisə olub gərək olmayaydı. Kim istəyirdi bunu? Yalnız düşmanlarımız. Olub. İndi biz çıxış vəziyyətini axtarmalıyıq. Çıxış vəziyyətində bilin ki, başçı sizlə. Onu da qeyd edək ki, bir müddət əvvəl sahibkarlara öz obyektlərini siğortalamaq təklif olunsa da, təəssüf ki, bu elə təklif olaraq da qalıb. Yəni, heç bir nəfər də olsa öz obyektini siğortalamayıb. Əgər həmin təklif vaxtında yetərincə qiymətləndirilsəydi, nəticələr bu qədər ağır olmaya bilərdi. Zümrüt Məmmədzadə, Orxan Cəfərov, Cavad Mustafazadə, Kanal S Xəbər.